Bu gün Mehman Hüseynovu azad etmək kifayət deyil, çünki mənim dostlarım hələ də həbsdədir. Bu sözləri martın 2-sində azadlığa çıxan bloger Mehman Hüseynov verdiyi müsahibəsində deyib. Mehman Hüseynov ən yaxın zamanda korrupsiya hallarının ifşası ilə bağlı fəaliyyətinə yenidən başlayacağını bildirib. Martın 2-sində azadlığa çıxan Mehman Hüseynov Azərbaycan hakimiyyətini siyasi məhbusları azad etməyə çağırıb. Stat, bugün Mehman Hüseynovu azad etmək kifayət deyil, çünki mənim dostlarım hələ də həbsdədir. Haqsız olaraq həbsdədir. Ona görə düşünürəm ki, fürsətdən istifadə edib Azərbaycan hökumətini çağırış etməliyik ki, qarşıdan gələn Novruz bayramı ərəfəsində digər siyasi məhbusların ailələrini sevindirsinlər. Bu addım hökumətə ziyan gətirməz. Mehman Hüseynov ölkədə mətbuat azadlığının durumu və müstəqil medianın müdafiəsinin vacibliyindən danışıb. Jurnalistlərə mənəvi dəstək əlbəttə ki, olmalıdır, amma hüquqi cəhətdən də dəstək mütləq lazımdır. Çünki həbsdə olan insanın ən böyük gözləntisi həftədə bir dəfə onun yanına vəkili gəlsə, onun işi ilə maraqlansa, çöldə baş verən prosesləri ona danışsa, bu psixoloji olaraq həmin insan üçün yaxşı effekt verər. Mehman Hüseynov ən yaxın zamanda korrupsiya hallarının ifşası ilə bağlı fəaliyyətinə yenidən başlayacağını bildirib. Mən əvvəl də korrupsioner məmurların qeyri-qanuni mülklərini və biznes şəbəkələrini ifşa edib paylaşırdım və bundan sonra da bu istiqamətdə işlərimi davam etdirməyə hazıram. Sadəcə bunun üçün texniki resurs tələb olunur, deyə Mehman Hüseynov bildirib.